Salam dostlar, kanalıma hoş geldiniz. Mən dünən İsmailo'daki gəzintimi bitirdim və gəldim Qəbələyə. Qəbələdə kiraya verilən evlərin birində bir gecə gecələdim. Səhər istədim ki, bir kofi içəm ayılam. Amma uşu gün orta oldu. Axtarıb tapıncan, gəlincan, axtarıb tapıncan. Just Coffee var. Bu aralar çox məşhurdur. Yəni Qəbələyə gələn bütün bloggerlər falan hamısı gəlir burada, yol üstüdür də, həm də bir növ müasir yerdir. Gəlirlər hamı, mən də gəldim, istədim ki burada bir kofi içim ayılım. Amma Instagramdakı konumlarını səhv qeyd ediblər və nə qədər fırlandım. Heç də düşün bir kofi içim, buraları da çəkib sizə göstərim, davam edəcəm. Alma piroqu aldım, bir de Türk kahvesi aldım, yanında da lokum falan veriblər. İndi görək dadı necədir. Dadıdır. Qiyməti de münasibdir. Piroq səhv eləməmişsə 1.50-dir, 1 manat 50 qəpik. Türk kahvesi deyil, standart 2 manatdır. Yaxşıdır, dadı da süper. Siz. Ha, indi qaydanda burada olasınız. Qaydanda yox. İndi evet, pulum yoxdur axı. Xırdabız var. Neçə manat? 5 manat. Bəli. Buyurun siz. Bu da var ha. Ha, yaxşı bu olsun. Da. Sağ ol. Çirkin olaram mən indi. Özümü görə bilmirəm. Amma bilirəm ki çirkin olaram. Belə artıq çatırıq. Yenə kadın dayanışması qızlardan aldım, amma oğlanlar da satırlar. Məndən olsa hərəsindən bir dənə alardım. Yani. Görək hara kimi gedə biləcək. Bir de çekirəm, hər dən elə bilirəm ki siz de yanımdasınız. Və yaxud da yanımda kimsə var. Ona görə can halda danış. Aşağı baxanda adam qorxur. Mənim yüksəklik qorxum hələ də bitmir. Yəni nə qədər biraz risk edirəm. Deyirəm düzələrəm. Düzəlmirəm. Burada çay, limon, mürəbbə olmamışdır. Belə, bu da 7 gözəl şəlaləsi. İndi gedirəm Nuğur gölə. Deməli burada girirsiniz sahil istirahət mərkəzinin içərisinə və burada parkingi də var, restoranı da var, piknik sahəsi də var. İndi gedim görüm nə var, nə? Dedim Nohur gölün kənarında elə sahil restoranında oturdum. Orada başqa restoran da var, amma bura həyətdir və çox qəşəngdir. Həm də gölün kənarıdır. İndi gözləyirəm yeməyim gəlsin. Qiymətlər də münasibdir. Yəni şəhərdəki qiymətə uyğundur demək olar ki. Belə yemək yedim.
bir yarım saat gölün kənarında oturdum. Dincəldim, balıqları izlədim. Adam doğrudan da əsəblərini sakitləşdirir. İndi katamarana minəcəm. Bura oturum mən. Biraz bakalım. Mən esin eləmirəm ha. Kəməkdir. Belə sağ olsunlar oranın əməkdaşları. Kömək elədilər. Mən tək idim deyə bir nəfər məndən getdi. İndi çıxdım Nohur Göldən sahil istirahət mərkəzindən. Gedirəm Qəbələndə doğru. Hava elə bir ki, biraz axşama doğru gedir deyə. Düzdür, gün ortadır, 5-in yarısıdır. Amma axşama doğru gedir. Ona görə düşünürəm ki, artıq Qəbələndə getmək olar. Bu arada onu deyim ki, burada əlavə olaraq parking 50 qəpik, ayaq yolu 30 qəpik. Belə şeylər var. Yəni gələndə təəccüblənməyin. Üç yaşadakı uşaqlar ödənişsiz. Boyu 120 sm-dən sm-dəki onlar 10 manat. 120-dən yuxarı 15 manat. Yəni belə kart verirlər. Kartı da veririk girişdə. Çeklər qalır bizdə. Kartı sizə veririk. Çek iki tərəfdir, yarısı bizdə də ödəyə. Nematikdir. Bunun üçün də əlavə ödəniş eləməlisiniz. Parking. Hələ ki gördüyüm bunlarda hamısı üçün əlavə ödəniş tələb olunur. Yəni hələ yüksək bir şey deyil. Onu ifadə istəyirdim. Hələ ki aşağıdayım, amma şu qorxuram. Qorxuram. Çox qorxunçdur. O mənzərəni sizə göstərmək istəmədim. Yəni, mənzərə gözəl deyim. Mənim qorxmağımı sizə göstərmək istəmədim. Çünki əgər mən o vəziyyətdə görsəydiniz, inanmıram ki, bir də kimsə buna minsin. Bədənim uyuşdu, əsmən. Axı, belə şeylərdən qorxan biri olaraq, deyilən sənin burada nə işin var? Heç nə, davam edək görək. Məncə hamısı qorxuludur. Belə ekstrem bir şey var. Dırmaşmaq lazımdır. I don't know what you want. Let's have a bit of fun till I downfall. My love, if you feel like I do right now. Don't say you're on the run to the other side. My love, you say you wanna try, but you never do. Sugar, there's a reason why we lose. A few moments later.
hara gedirəm? Ancaq maşın sürürəm. Tokuşan maşınlar var. Bir gedim ondan sürüm, biraz rəngim üstümə gəlsin. Hamısı mənim qorxduğum atraksiyonlardır. Mən niyə bura pul verdim? Hamısı mənim qorxduqlarımdır. Və bu nəticəyə gəlmək olar ki, mən bütün atraksiyonlardan qorxuram, həqiqətən də. Yəni. Mindim və düşündüm ki, mən buna niyə minmişəm? Nə cür sifət almışdımsa, düşəndə oğlan dedi ki, salamatçılardır. Allahım, qolum uyuşub, qorxudan. Axırda şəkər tutacam burada, hamısına minmişəm. Yəni ki, hamısına minməyəcəm. İndi tərs evin yanına gəldim. Bu arada ayaq yolu axtarsanız tərs evin yanındadır. Yəni tərs evi tapın, ayaq yolu oradadır. Belə. But you never do, sugar, there's a reason why we lose. You say you wanna cry. Öz ev tərzlərimizə uyğun, amma tərsinə. Ay, burada başım döndü bir. Qabələtdən dəyərmə okul verib bura gəlməyə. Bəli, əgər qəbələdəsinizsə və əgər mənim kimi qorxaq deyilsinizsə gəlin. Amma mən peşman deyiləm, yəni bura gəlib vaxt xərclədiyimə, belə deyim. Çünki biraz qorxumu yendim. Əvvəl mən bütün evdəkilər hamısı atraksiyonlara minirdim və minmirdim, qorxurdum. İndi o qorxum biraz... Biraz buranın sayəsində azaldı. Belə. Gedək görək bizi başqa nə görür. Gəldim, axır ki çıxdım. Biraz içərilərdə bir yerdədir. Azərbaycan ocağı. Sonu 18. əsrin əvvəlləri inşa edilir. İndi 250 yaşından çox yaşı var bu ev. Və vaxtilə bu evdə Linç kəndinin keşişi öz ailəsində bir yerdə yaşayır, yəni bir budi ailəsi. Elə burada gördüyümüz insan figurları da həmin ailədən olan insanların figurlarıdır. Bərbərdir, bir də orada klient kimi oturan həmin bərbərin öz atasıdır. Yəni o vaxtlar salon olmadığı üçün insanlar evə gəlib iş yerdə görürlər və burası da həmin bərbərin iş yeri olur.
xanım isə Zoya xanımdır. O da bizim kəndin məşhur dəzilərindən biri olub. O da Yenike Şişin nəticəsi obrazındadır. Yenike oradakı bərbərin bacısı olub. Bunun uşaqları olub. İbadət otağıdır, həmin keşişin otağı. Ölməyən dövrdə Uri milləti kilisədən imtina edərək evlərdə belə otaqlarda ibadət ediblər. Səbəb isə o vaxtlar kilisə ermənilər tərəfindən qriqoriyalaşıb, o dinlərdə dini saxlamaq üçün ora getməyiblər və evdə ibadət ediblər. Bura cənnət kimi də çox gözəldir, fərqlidir. Deməli, muzeyin həyətində, daha doğrusu muzeyin yerləşdiyi yerdə restoran və kafeçlər də yerləşir. Bilsəm, gedib gəlib burada qalardım. Qiymətlər də 50 manatdan başlayır, səhər yeməyə daxil. Bu ağacın içidir ha, yoxsa? Belə kateclər var. Ay, kəşki gəlib burada qalsaydım. Amma burada şəkil çəkdirmək üçün qəşəng yerlər var. İçəridə xahiş elədim, sağ olsunlar. Bir şəklimi çəkdilər. Burada ibadət yeri olub. Aa, hətta indi də pul atırlar. Özəlliyi nədir görəsən? İndi oturdum restoranda və belə gözəl bir yeri seçdim. Oradan da çox maraqlıdır. Kilitdə uçuşum var. Və yemək olaraq da menyuları normal restoran qiymətlərdir. Çorbalar 3 manatdır, salatlar hətta ucuzdur 1 manatadır, süzmə 1 manatdır, qatıq 1 manatdır, dolmalar 5-6 manat civarında, kebablar 7 manat civarında o qiymətlərdədir. Bura məxsus bir yemək istədim, qoz dolması dedilər. Görək necə olacaq? Əslində mən qoz sevmirəm, amma sırf bura məxsusdur deyə sınamaq istədim. Yeməyim gəldi, qoz dolması görünüşü belədir. Adi bizim yarpaq dolmasının görünüşündədir, amma biraz böyükdür. Ölçüsü. İndi dadına baxın, görüm necədir. İçərisi belədir. Rəngdimsi bir dadı var. Bəşin də mi? Yəni, bir dəfə gəlin dəniyin, elə də yeyilməyəcək kimi də deyil. Yəni, sadəcə olaraq fərqlilik üçün dadına baxmaq deyil. Kotari kilisəsi var, amma içəridə çəkilsə icazə yoxdur deyə çəkə bilmirəm. Daha doğrusu çəkmək istəmirəm, qaydaları pozmaq istəmirəm, amma
belə gəlib ziyaret edə bilərsiniz. Girdim ki, kəsənin içərisində çox qəribə hava var. Doğrudan da insan fərqli, başqa cür hiss edirsən. Yenə də deyirəm, çəkişə icazə yox idi, çəkmədim. Və bu arada şam yandırmaq eləmək istəsəz, girişdə şam da satırlar. Belə. Və mütləq mən götürmüşdüm şərt. Qapıda da qoyublar. İçəriyə girəndə başınız, qollarınız bağlı olmalıdır. Belə. İndi gedirəm Oğuz'a doğru.